Salam hörmət qazan izləyəcəyimiz bu da Mənsimə Masazır qəsəbəsində şop marketin arxasında Akim Abbasov küçəsində şəxsi tikili. 2 mərtəbəli, 2 mərtəbəli, 3 mərtəbəli demək olar ki, bir e, podvalı, 2 metr e, 20 santit idi, onu xatırladım sizə. Bir mərtəbə burda, 2 mərtəbə burda və 3-cü mərtəbəsiz bax gördüyünüz kimi ordadır. Ümumiyyətlə 3 sot torpaq səssi üzərində inşa olunub. Avtobus dayanacağına demək olar ki, məsafəsi e, 20-30 metrədir on xatırladım sizə. Həyətin tameyt daşla döşənib, bax belə bir gözəl bir tameyt daşla döşənib. Burada həyətində əlavə olaraq burada sanitar qovşağı üçün tikincisi var. Düzdür, remont olunmayıb, onu göstərdim sizə. Belə tikincisi var sanitar qovşağı, amma sistem çəkilib, kanal sistemi, su sistemi, hamısı çəkilib, elektrik sistemi çəkilib. Üstün kırışası varlı. Bir də evimizin fasad görünüşünü görsənəm, bax belə bir gözəl bir fasad görünüşündədir. Evimiz bir də xatırladım, şəxsi tikilidir. Burda ağac güləçmə üçün əla bir torpaq sahəsi saxlanılıb burda. Yəni ağac gül əkə bilərsiz və buranın torpağı çox gücdür. Onu xatırladım sizə. Evimizin kombisidir, işlək vəziyyətdədir, kondisionerləridir və digər lazım olan əşyalar da evimiz üçün əlçatandır. Burda birinci mərtəbənin girişidir. Demək o ki, bax hündürlük bax burdandır. Yəni 2 m 20 sm-dan yuxarıdır ki, onu da xatırladım, düz betonla bərabər hündürlüyü. Burası isə evimizin kondisiynerdir, elektrik sistemidir. Bax burada qurulub. Əlavə borusu, sənə, gidroforu burada mövcuddur burada. İndi isə evimizin içini mən sizə tanışlaşdıracağam. Bir daha xatırladım, evimiz şəxsi tikilidir istifadə üçün tikilib. Buradan da bir daha mən sizə həyətən sayısını tanış edib. Bax belə bir gözəl bir həyətən sayısı var. Rahatsızın həyətində 3-4 dənə maşın daxil olur. İndi isə evin sağ tərəfindən də, sol tərəfindən də əlavə boru məsafəsi çıxmalıdır buradan. Burada da görürsüz, evin pəncərləri hamısı qoyulub. Kanalizasiya sistemimiz üçün traplar qoyulub. Bu da evimizin arxa tərəfidir. Yəni 4 dövləmə suaxla təhsil olunub. İndi isə evimizin səhəməsini tanış edim. Evimiz gördüyünüz kimi e, hardasidim ola ki, 14-15 e, daş kürsüdədir. Burada evimizin giriş hissəsində bax belə bir terras mövcuddur. Bu da yəni burada da usta sol usulu qoyulur altında incələ bilərsiniz. Ağlar daşla döşənilib, baynaz ağlar daşlandır. Tam yaşayış olan bir, bax burdan da sizə mən görsən tam yaşayış olan bir yerdir. Evimizin bax bura giriş hissəsidir. Sağda sanuzeldir, sanitari qovşağıdır. 1-ci mərtəbəsində 3 dənə otağımız mövcuddur. Yuxarı mərtəbəsində 5 dənə otaq, doğum otağı və 8 otaqdan ibarətdir. Bura evimizin sanuzelidir. Dördü pəncərə düşən tərəflərə bir-bir qoşa daşdır. Mərtəbə arası malat betondur və bura dəstli polla təsirs olunub. Bura da hələ e, sanuzelə qarşı tərəf betonla təsirs olunub, betlağı vurulub. Bura isə Santər qovşağıdır. Solda evimizin mətbəxidir. Bir yataq otağı, onoq otaq və qonaq otağından əlavə olaraq bir dənə yataq otaq ayrılıb. Onu görsəm bilərəm dəqiqalarda. Buras evimizin mətbəxidir. Va, belə bir gözəl bir mətbəxdir. Evimiz ümumiyyətlə 3 sot torpaq sahəsinin üzərində, təmiz evi içi 240 kvadratdır, onda xatırladım. Mətbəx mebeli gördüyünüz üstü mərmərlə tərtib olunub atasnə bir gözənsə var. Burada da yəni ustu-ustu, kreslo qoyub rahat nəhar edə bilərsiniz. İstəyə görə aşağıda satıla bilər, yəni arazın öz steynasıdır. Evimizdə yalnız evimizin fasadı, bir də ki evi ə, abu lazımdır. Qalan bütün ev hazır vəziyyətdə, qapılarına kimi, emulsiyasına kimi, hamsı hazır vəziyyətdədir. Bura isə birinci mərtəbəyə yerləşən yataq otağıdır. Burdan da pəncərəsi birbaşa öz həyətinə baxır. Uşaqlar üçün nəzərdə tutmuş yataq otağıdır bura. Bir də xatırladım, 8 otaqdan ibarətdir. Mərtəbəsi betondur, pirekanı betondur və burada da pirekan üstü də pısır ağacıyla yığılmadır. Koridoruna kimi burada kombi sistemi, tətəylər mövcuddur. Bura isə evimizin qonaq otağıdır. Bax belə bir gözəl bir qonaq otaq. Qonaq otağının da pəncərəsi birbaşa öz həyətinə baxır. Burada tv istent yığmaq üçün yer saxlanılıb burda. Yəni burdan fiqurla yığıla bilərsiz. Yəni alıcın öz stənası, konsesi mövcuddur burada. Və burada qonaq otağından əlavə olaraq burada ondu xatırladım ki, bir dənə də bax belə bir yataq otağı mövcuddur burada. Onu da söylürəm. Evin hündürlüyü 3 metrdir, pəncərəsi. Yəni də bir daha xatırladım, ki, öz həyətinə baxır. Burdan da baxa bilərsiniz. Yəni evin arxa tərəfinə baxır. Evn evin də arxasında məsafəsi tənzim mövcuddur. Evimizin qiyməti isə xatırladım ki, təzili olaraq satışa çıxıb 240 kvadrat 1 və 2-ci mərtəbə. Yəni dəzə ikinci üçüncü mərtəbə, birinci mərtəbə 220 olan mərtəbəsi hələ kubsi sayılmır. Yəni onun üstünə gəlsək deməli 360 kvadratdır. İndi isə mən sizi ikinci mərtəbəsinə tanış edəcəm. 115.000 manata satışa çıxıb evimiz. Səxsüz, real alacaqlandı, endirim olunacaq. İndi isə mən sizi ikinci mərtəbəsinə tanış edim. Burada sağ tərəfdə bir yataq otağı, ikinci yataq otağı, üçüncü yataq otağı və 4-cü yataq otağı. Və bura isə 5-ci qonaq otağıdır ki, burada 1-ci nömrəli qonaq otağını tanış edim. Burada qonaq otağında əla budur burada. Elektrik və sanitariya işləri görülüb. İsti su, soyuq su kanatları kimi çəkilib ki, burada uqlavoy xonasu e, deyər hansın. Bax gördünüzsünüzmü? Qazna kimi çəkilib, hazır vəziyyətdə qoyulub. Bir də nə də burada da e, xatırladım ki, 2-ci mərtəbədən aboy yoxdur, qalan laminatdır, qaplardır, hamsı hazır vəziyyətdədir. Burada da bax belə bir twistent yola düzbəs üstü başı popub sözsüz ki, maylar işdə məllidir burda. Burdan da mən sizə balkonla tanış edim. Bax. Burası bizim evin balkonudur. Bağlıdır. Əfsanə olsun, düzdür, balkonu mənzərləri yoxdur, amma mənzərələ bax burda gördüyünüz kimi hazır vəziyyətdədir. Geniş balkonu var. Balkonda da rahatlıq üçün stol su qoyub rahat istirahət edə bilərsiniz. Yuxarıya qırışasına çıxışda var və üçlük, dördlük taxta ilə çornu pop vurub orada. Onu xatırladım sizə. 2-ci mərtəbənin elektrik hissəsə məsul göstərdim. Aden bütün rozetkalara, Adeni yerə hansı. Və solda bax belə bir balaca toy otağı var. Və istəyə görə alıcın öz istəyinə görə manat betondur. İkinci mətbəxdir, sanitar qovşağı olmadığına görə. Yəni bu otağımızın sanitar qovşağı, sanuz yarada bilərsiz. Yəni alıcın öz istəyinə asıdır. Bu isə yataq otağı landan birdir. Ümumiyyətlə bir də xatırladım ki, 8 otaqdan 240 kvadrat 3 sot torpaq sahəsi üzərində inşa olunub. Açıq Abbaso kəsəsində yerləşir. Şok marketin arxasında. Yolun hündür tərəfində yerləşir, onu da xatırladım sizə. Sənədləri, evin də torpağın tam mülkiyyət sənədləri qaydasındadır. Əgər ipoteka istəsə, pul ayırıbsa, ipoteka ilə də evimizi əldə edə bilərsiniz. Bura isə 4 otaqdır, ikinci mərtəbədə. Burdan da görsədim ki, bax düz yoluna birbaşa -bir panoramadır. Yəni yolun hündür tərəfində düz görünən birbaşa panoramadır. İnşallah evə olmayan insanlar Allah təala belə gözəl evlər cismet etsin. Kanalımıza abunə olmağı, videonu bəyənməyi unutmayın ki, yeni satışa çıxan evlərlə birincil növbədə siz tanış ola biləsiniz. Gördüyünüz kimi iki dənə pəncərəsi birbaşa düz görünən panoraması mövcuddur. Əlavə məlumat üçün zəhvrə bilərsiniz. Bir də xatırladım ki, evimiz birinci mərtəbəni saymadan, yəni 2.20 hündürlüyün saymadan, ikinci və üçüncü mərtəbə 240 kvadrat təmiz evinçidir. Əgər birinci mərtəbədə saysa 360 kvadratdır. 3 sot torpaq sahəsi üzərində inşə olunub. 2 ailəyə, böyük ailələrə çox sərfəli bir evdir. 115.000 manatda satışa çıxıb, sözsüz ki, real alıcılarına endirim olunacaq.